Koronavirusla bağlı tədqiqatlar yeni nəticələr ortaya qoyur. Big Ask az, Oxuaza istinadən xəbər verir ki, Hong Kong universitetinin bir qrup alimi koronavirusun atipik pnömoniyaya yol açan şitamdan 3 dəfə aqressiv olduğunu aşkar edib. Mütəxəssislər xəstəliyin 6 könüllünün ağciyər hüceyrələrində fəallığını araşdıraraq belə bir qənaətə gəliblər ki, Koronavirus qeyd edilən virusdan 3.2 dəfə test çoxalır. Bununla birgə bədənin iltihaba qarşı reaksiyası zəif olur. İmmun sistemi tərəfindən istifadə olunan siqnal zolları demək olar ki, işə düşmür. Qrupun rəhbəri Yuan Kuok Yun qeyd edib ki, belə olduqda il mayınadək pandemiyanın qarşısını almaq mümkün olmayacaq.